Dökbatan Qobu yolunda ağır qəza baş verib. Axşam saatlarında yük avtomobili ilə minik maşını toqquşub. Hadisə yerinə təcili tibbi yardım cəlb olunub. Qəzanın dəqiq detalları məlum olmasa da, yolun işıqlandırılmaması səbəbindən baş verdiyi güman edilir. Bu yolda sərt döngələr çox olduğundan, sutkanın qaranlıq saatlarında işıqların olmaması səbəbindən demək olar ki, hər gün qəzalar baş verir. Yük avtomobili ilə minik maşın arasında yaşanan toqquşma nəticəsində ciddi ziyanların olduğu bildirilir. Hadisənin təfə vətənləri və zərər görmüş şəxslərin durumu barədə məlumat yoxdur. Bakıda avtomobilini düzgün yerdə saxlamayan sürücü qeyri-adi şəkildə cəzalandı. Bu dəfə düzgün park etməyin sürücünün cəzasını sakinlər veriblər. Hadisə Yeni Yasamalda qeyd alınıb. Avtomobilini sibil konteynerlərinin qarşısında saxlayan şəxs sakinlərin tullantıları atmasına mane olub. Nəticədə orada yaşayanlar sibirlərini elə avtomobilin üzərinə atıblar. Paytaxtda fəaliyyət göstərən poliklinikalardan birinin vəziyyəti ürəy açan deyil. Bu barədə Oxaatən redaksiyasına vətəndaş tərəfindən göndərilən şikayətə qeyd edildi. Vətəndaş iddia edir ki, görüntülər Bakı şəhəri 3 saylı şəhər poliklinikasında lenti alınıb. Poliklinikaya arayx almaq üçün müraciət etmişdim, lakin gördüyüm mənzərə məni dəhşətə gətirdi. Çardaq keyfiyyətsiz inşa edildiyi üçün yağan yağış içəriyə dölür. Su alçıpan tavanı sıradan çıxarır, nəticədə isə ortaya gördüyünüz mənzərə çıxır. Məsələ ilə bağlı təbibə uğrunu ünvanlanıb. Qoramboyda ölümlə nəticələnən yol qəzası olub. Hadisən Avtalan-Səfikürt yolunun Qoranboy rayonunun Səfikürt kəndi ərazisindən keçən hissəsində baş verib. 33 yaşlı Məmmədov Rəoul Sulayman oğluun idarə etdiyi VAZ 21 124 markalı avtomobil idarə etmədən çıxaraq aşıb. Nəticədə sürücü yerindəcə keçinib. Məmmədovun sərnişini olan arvadı 31 yaşlı Məmmədova Ayna isə uqtay qızı və oğlu 10 yaşlı Məmmədli Ramal Rəoul oğlu xəsarət alıblar. Faktla bağlı cinayət işi başlanaraq istintaqa aparılır.